Xəyalların xəyallıqdan kənarda yerləşməsinə kriptarxizm deyilir. Kriptarxizmin bir neçə növü olur. İki tərəfli, bir tərəfli ola bilər. Kriptarxizm yalancı və doğru kriptarxizm ola bilər. Qarın boşluğunda ola bilər, kanalda ola bilər. Kriptarxizm vaxtında müalicə olunmasa, xəyalların atrofiyasına və sonra malignizasiya, onkoloji prosesə gətirib çıxarda bilər. Kriptarxizmin müalicəsi erkən mərhələlərdə konservativ yoluna aparılır, sonrasa cərrahiyyə üsulundan həll olunur.